Salam əziz yoldaşlar, axşamınız xeyir olsun. Deməli, bugünkü mövzumuz sürət zaman gedilən yol idi, amma internetin zəifliyi yüzündən keçə bilmədik. Artıq biz bu mövzu ilə tanış olmuşduq. Yəni, burada 3 hal ola bilər. Qarşı-qarşıya hərəkət, əks istiqamətdə hərəkət və eyni istiqamətdə hərəkət. Deməli, qarşı-qarşıya hərəkət zamanı sürətlər nə edirdi? Toplanırdı, yaxud ayrı-ayrı vurulurdu. Məsəl üçün, baxaq elə bu birinci məsələyə. Aradakı məsafə 50 kilometrdir. Bir yolum var. Qələmini götürüm. Deməli, bir yolum var. 50 kilometrdir uzunluğu. Qarşı-qarşıya iki velosipedçi yola düşübdü. Aha, yolumun da uzunluğu neçədir? 50-dir. Deyir ki, 2 saatdan sonra görüşdülər. İndi bilmirəm, birinci velosipedçi gəldi, tutaq ki, bura çatdı. İkinci də gəldi. Bu qədər yol gəldi. Bax. Bax, birinci bu qədər yol gəldi. İkinci də bu qədər yol gəldi. Görüşdülər. Deyir ki, birincinin sürəti 12-dir. Ha, bax, birincinin sürəti 12-dirsə və 2 saatda yol gedibsə, deməli, mən onun getdiyi yolu tapa bilərəm. 12-nə vururam, 2-yə 24. Tapdımsa, deməli, bunu da tapa bilərəm. İkinciyə qalan yolu tapa bilərəm. 50-dən çıxıram 24-ü. Qolur neçə? 26. Deməli, ikinci velosipedçi 2 saata 26 kilometr gedib. 1 saata nə qədər gedib? 26-nı bölür 2-yə, düşür 13. Deməli, bu qarşı-qarşıya hərəkətə aid olan bir məsələ idi. Gəlin bir qədər fərqli məsələlərə baxaq. Məsəl üçün baxaq, indi 5 nömrəli məsələyə. Aralarındakı məsafə 720 kilometrdir. Aha, qeyd elədim məsafəmi. 720. Birinci şərtimi oxudum. Qarşı-qarşıya iki qatar yola düşdü. Aha, qatarlar yola düşdülər. Onlar görüşənə qədər birinci qatar saatda 55 kilometr sürətlə hərəkət edərək 330 kilometr yol getdi. Deməli, birinci qatar əgər budursa, tutaq ki, bu qədər yol gəlibdi. Və bu yolun uzunluğunu bildim nə qədərdir? 330. Yol məlum, sürət məlum. Nəyi tapa bilərəm? Zamanı. Deməli, 330-u bölürəm 5-ə, 55-ə, sürətə bölürəm, düşür 6. Bu, deməli, birinci qatar 6 saat yolda olubdur. Birinci qatar 6 saat yolda olubsa, deməli, ikinci qatar da 6 saat yolda olubdur. Bəs ikinci qatar nə qədər yol gedibdir? Baxın, ikinci qatarın payına qalan bu yoldur. Onu tapmaq üçün nə edirik? 720-dən çıxırıq, 330-u. 700-dən 300, 400, bir də 10 çıxırıq, qalır 390. Deməli, ikinci qatar 390 kilometr yol gedibdir. Neçə saata gedib? 6 saata. Onda onun sürətini tapmaq üçün 390-ı bölürük 6-ya. Bu da eləyir 6, 36-ya 5. Deməli, bunun sürəti olur 65. Deməli, cavabımız olur C variantı. Gəlin, bir qədər fərqli olan məsələlərə nəzər salaq. Məsəl üçün, 9 nömrəliyə nəzər salaq. Burada nə deyir? Saat 8-də sürəti 60 olan yük maşını yola düşdü. Deməli, bir yolum var. 8.00-da buradan yük maşını yola düşdü. Sürəti də 60-dır. Sürəti 60-dır. Saat 10.00-da, aha, bax, bu saat 10.00-da oxuyan kimi görürəm ki, saat 8-dən 10-a qədər neçə saat vaxt keçib? 2 saat. Deməli, 2 saata 10-da bu maşın nə qədər yol gedib? Ayırıram burada. Tutaq ki, 1 saata bu 60, bu da 1 saata 60. Bax, bu maşın, yəni birinci çıxan maşın. Hansı maşın idi? Yük maşını. Yazın burada yük maşını. Yük maşını artıq 120 kilometr məsafə qət eləyibdi. Saat 10-da onun arxası ilə sürəti 120 olan minik maşını yola düşdü. Aha, buradan 120 və bu minik maşınıdır. Yola düşdü. Deyir ki, yük maşını hərəkətə başladıqdan neçə saat sonra minik maşını ona çatar. Deməli, yük maşını dayanmadı ki, gedir. Gedir, minik maşını da gedir. Gəldilər, bir nöqtədə görüşdürər. Yəni, çatdı buna. Bizdən soruşur ki, neçə saatdan sonra çatdı. Bunun üçün biz nəyə diqqət yetirdik? Yük maşının sürəti 60 idi, minik maşının sürəti 120 idi. Təbii ki, sürəti çox olan gəlib, sürəti az olanı keçəcəkdir. Amma buna müəyyən zaman lazımdır. Belə olanda, eyni istiqamətdə hərəkət olanda biz sürətlər fərqini tapırıq. 120-dən 60 çıxdıq, qaldı 60. Deməli, sürətlər fərqi 60-dır. Aradakı məsafə də 120-dir. Onda 120-ni bölürəm 60-a, düşür 2. Deməli, 2 saata ona çatacaqdır. İndi lövhəmi təmizləyirəm.
sualıma bir də nəzər salıram. Deyir ki, yük maşını hərəkətə başlayandan neçə saat sonra minik maşını ona çatacaq. Gördüm ki, minik maşını 2 saata çatdı. 10-da çıxmışdı, 10-0-0-da. 2 saatda yolda oldu, deməli 12-0-0-da çatdı. Amma bizə deyir, yük maşını başlayandan, yəni 8-dən hesabla deyir. Onda 12-dən çıxırıq. 12-0-0-dan çıxırıq, 8-0-0-u. Burada qalır, 4 saat cavabımız olur. C variantı. İndi baxaq başqa bir tipinə. Məsəl üçün, baxaq 14 nömrəli məsələyə. Burada bizə deyir ki, sürəti saniyədə 20 metr olan maşın 1 saata neçə kilometr yol gedir. Baxın yoldaşlar, biz bilirik ki, kilometr böl saatda metr böl saniyəyə keçmək üçün, metr böl saniyəyə keçmək üçün bunu biz sadəcə neçəyə vururuq? 36'da 10'a vururuq. Yəni, niyə belə olur? Bir kilometri 1000 metrdir, 1 saatin üstünün 600'dir. İxtisar eləyəndə 36'da 10'a vururuq. Tərsinə olanda metr böl saniyədən kilometr böl saata keçəndə tərsinə, yəni 10'da 36'ya vururuq. 10'da 36'ya. 10'da 36'da nə deməkdir? 3,6 deməkdir. 36'ın 10'a böləndə 3,6 düşür. Lövhəmi təmizləyirəm və göstərirəm burada. 20 vurulsun 3,6 yaxud 20 vurulsun 10'da 36. Hər ikisini də görürəm. Neçə alıram? 72. Burada da 0 ilə bu virgül gedir. Yenə də 72. Deməli, burada doğru cavabımız olur. C variantı. İndi baxaq. Biraz aşağılara düşək. Məsəl üçün, bu sxemə baxaq. Sxemli məsələyə baxaq. A və B məntəqələrindən 2 avtomobil eyni anda qarşı-qarşıya hərəkət edib 6 saatdan sonra görüşdülər. Aha, görüşdülər. Tutaq ki, burada görüşüblər. B-dəki avtomobil görüşdükdən neçə saat sonra A məntəqəsinə çatar. Aha. Deməli, bax, buradan gələn saatda 50 ilə gedir, bu da 60 ilə gedir. Bu AB məsafəsi nə qədərdir? Bunlar görüşüblərsə, bunların sürətlərini cəmi toplayacaq. Bir saata nə qədər gedirlər? 50 üstə gələk 60. Və bunlar neçə saatdan sonra görüşüblər? 6 saatdan. Bunu vururuq 6-ya. Bərabər oldu. Neçə eləyir? 5 ilə 6, 11, 110. 110 da 6-ya vuranda 660. Deməli, bu məsafə, AB məsafəsi 660 kilometrdir. İndi bizə deyir ki, B-dəki avtomobil görüşəndən sonra. Baxaq görək, B-dəki avtomobil görüşənə qədər nə qədər yol gedib. 60 vuraq, 6 bərabər. Axı, B-dən gələn sürət 60-dır. 360 kilometr. Deməli, bax, bu məsafəmiz 360-dır. 360-ın gedib. Ümumi yolda neçə idi? 660. 660-dan 360-ın çıxarıq, neçə qalar? 300. Deməli, bu hələ 300 kilometr getməlidir. İndi bizə nə soruşur? B-dəki avtomobil görüşdükdən neçə saat sonra A məntəqəsində çatar? Deməli, bu sürəti 60 olan gəlib bura çatandan sonra bu yolu neçə saata gedər? 300 kilometr yolu. 300-ü bölürük 60-a. Orada düşür 5 saat. Deməli, cavabımız olur burada B variantı. İndi biraz aşağıya düşək. Məsəl üçün, görürük ki, burada metr böl dəqiqə var. Görək, bu məsələmiz necədir? Burada nə deyir? Sürətləri 40, dəqiqədə 40 metr və dəqiqədə 50 metr olan 2 nəfər eyni anda uzunluğu 720 metr olan dairəvi yolun bir nöqtəsindən əks istiqamətdə hərəkətə başladı. Deməli, yolumuz necədir? Yolumuz bu şəkildədir. Dairəvi yoldur. Bizə deyir ki, iki nəfər eyni anda uzunluğu 720 olan dairəvi yolun bir nöqtəsindən, bu nöqtədən
əks istiqamətdə biri belə gedir, biri də bu tərəfə gedir. Hərəkətə başladı. Onlar neçə dəqiqədən sonra ikinci dəfə görüşərlər. Deməli, bunların sürətlər cəmini tapmalıyıq. Çünki bu əks istiqamətdə gedirlər, ikisi birlikdə gəlib haradasa buralarda görüşəcəklər. Deməli, nə edirik? 40-ın üstünə gəlirik 50-ni. Elir neçə? 90. Bunların sürətlər cəmi oldu 90. Bizim yolumuzun uzunluğu nə qədər idi? 720. İndi 720-ni də bölürük 90-a ki, görək neçə dəqiqədən sonra görüşəcəklər. Oldu 8 dəqiqə. Amma bunlar 8 dəqiqədən sonra bir dəfə görüşəcəklər. Biz də deyək ki, ikinci dəfə görüşsünlər. Deməli, onda 8-i vuracaq 2-yə. Eləyəcək 16. Desək, 4 dəfə görüşsünlər, 8-i vurardıq 4-ə. İndi baxaq. Başqa məsələlərə baxaq. Məsələn, baxaq 25 nömrəliyə. Bizə nə deyir? Bakıdan Gəncəyə sürəti 120 olan minik maşını yola düşdü. Yolumu çəkirəm. Bura olsun Bakı, bura olsun Gəncə. Buradan minik maşını yola düşüb. Sürəti də 120-dir. Gəncədən Bakıya sürəti 80 olan yük maşını yola düşdü. Buradan da bu gəlir 80-lə. Görüşdükləri anda hansı Bakıdan daha uzaqda olan? Heç burada həll eləməli, heç nə yoxdur yoldaşlar. Gəldilər, sürəti 120 olan daha çox yol gedəcək, 80 olan daha. Burada görüşüblər, düzdürmü? Bakıdan gələn buradadır, Gəncədən gələn buradadır. İkisi də eyni nöqtədədir. Fikir verin, Bakıdan hansı məsafədədirlər? Təbii ki, ikisi də eyni məsafədədirlər. Deməli, burada doğru cavabımız nə olacaq? Görüşdükləri anda hansı Bakıdan daha uzaqda olar? Hər ikisi. Deməli, cavab olur C variantı. Keçək aşağıdakı məsələlərə. Məsəl üçün, baxaq elə bu məsələyə. Saat 7.00-da Bakıdan Qazağa sürəti 80 olan yük maşını yola düşdü. Şəkilini çəkirəm. Bura Bakıdır, bura Qazaqdır. Buradan maşın çıxıbdı, 80-dən gedir. Saat 9.00-da onun arxası ilə Bakıdan Qazağa sürəti 120 olan yük maşını yola düşdü. Yoldaşlar, bu tip məsələni həll elədik. Eyni istiqamətdə hərəkətə aiddir. Bax, indi rəngimi dəyişirəm. Artıq 7-də bu çıxmışdı. 9-da başqası çıxıb. 7-dən 9-a qədər 2 saat vaxt keçib. Deməli, bu 2 saata bax, bu qədər birinci, bu qədər yol gəlib. Bu yol nə qədərdir? 160. Hardan bildim? Çünki 80-lə gedirdi və 2 saat yolda olmuşdu. Aha. İndi deyil, Bakıdan Qazağa sürəti 120 olan minik maşını yola düşdü. Daldan bu gəlib 80-lə gedən gəlib bura çatanda, buradan biri çıxdı 120-lə. Bunun dalınca gəlir. Deyir, saat necədə minik maşını yük maşınına çatacaq. Deməli, 9-da 10 arxasına Bakıdan Qazağa 100 minik maşını, aha, necədə çatacaq? Saat necədə çatacaq? Əvvəlcə sürətlər fərqini tapırıq. Bunun sürəti 80-dir, bunun sürəti 120. 120-dən çıxıram 80-i. Qalır burada 40. Baxıram ki, burada arada məsafə 160-dır. Deməli, bu 40 nəyi göstərir? Bu, sonradan çıxan hər saatda 40 kilometr ona yaxınlaşır. Onda bu 160 kilometri neçə saata gedəcək? 160-ı böləm 40-a, 4 saata. Deməli, 4 saatdan sonra ona çatacaq. İndi bizim sualımız başqadır. Deyir ki, saat neçədən minik maşını, yük maşınına çatacaq? 9-da çıxıb və 4 saatda yol gedəcək. 9-un üstə 4 gəlləm. Eləyir neçə? 13.00. Deməli, cavabımız olur. C variantı. Baxın, indi 31 nömrəli məsələyə. Baxın, deyir ki, 6.30-da Bakıdan Astaraya sürəti 60 olan yük maşını yola düşdü. Yenə də yolumu çəkirəm. 6.30-da Bakıdan Astaraya sürəti 60 olan yük maşını yola düşdü. 8.00-da onun arxası ilə Bakıdan Astaraya sürəti 90 olan avtobus yola düşdü. Deməli, 8.00-dan 6.30-u çıxsam nə qədər vaxt qalacaq? 1 saat 30 dəqiqə. Düzdürmü? 1 saat 30 dəqiqə. Deməli, bu Bakıdan Astaraya düşən, yola düşən maşın neçə ilə gedirdi? Üstün qaraladım, 60 ilə gedirdi, eləmi?
Bir dənə pozum baxım ona. Aha, 60 ilə gedirmiş. 60 ilə gedən maşın, Bakıdan Astaraya 60 ilə gedən maşın 1 saat yarıma nə qədər yol gedəcəkdir? 60 gedəcək 1 saata, yarım saatda da 30 gedəcək və eləcək 90 kilometr. Deməli tutaq ki, bu 90 kilometr gedibdir. Bax bax. Hələ Astaraya çatmayıb. 90 kilometr getdi. Saat 8-də onun dalınca Bakıdan Astaraya sürəti 90 olan çıxdı. Və sürət 60 olan burdadır. 90 olan da burdan çıxıbdı. Və bu məsafədə tapdıq nə qədər oldu? 90 oldu elə. Düzdürmü? İndi biz sürətlər fərqini tapmalıyıq. Bax, bu 90-dan 60-ı çıxırıq, olur 30. Aradakı məsafə 90-dır. 90-ı da bölülük 30-a. Düşür 3. Deməli, 3 saatdan sonra çatacaq da ona. Görək, bizdən nə soruşur? Bak, saat neçədə avtobus yük maşınına çatar. Aha, baxa görə avtobus neçədə çıxmışdı? 8-də. Neçə saat sonra çatacaq? 3 saat sonra. Deməli, 8-in üstünə gəlirik 3. Bu da eləyir neçə? 11. Deməli, doğru cavabımız burada olur. C variantı. Baxaq, başqa məsələlərə görək. Hansı məsələlər var? Biraz çətin olsun. Demək olar ki, 42 məsələdir cəmisi. Gəlin, 42-yə də baxaq elə. Aralarındakı məsafə 360 km olan. Aha. A və B məntəqələrindən. A, bu da B. Eyni zamanda qarşı-qarşıya sürətləri 90 olan iki maşın yola düşdü. Aha. 90. Burada 360-dır. Görək, bizdən nə soruşacaqdır? Onların hər biri qarşı məntəqəyə çatıb geriyə qayıdır. Hə, bu rəngimi dəyişim. Bax, bu gəldi, birinci çatdı bura. Eləmi? Bu yoluna gəldi, çatdı bura. Bu ikinci də gəldi, çatdı bura. Aha, gəldi. Sonra geriyə qayıdırlar. Baxın, bir də haradaydı. Yaxşı. Çatıb geriyə qayıdır. Neçə saatdan sonra onlar ikinci səfər görüşəcək? Bunlar gələndə bir dəfə görüşdülər. Təzdən bir də geri qayıdanda burada ikinci səfər görüşəcəklər. Deməli, onlar bu yolu neçə dəfə gedəcəklər? 360-ı vururam 3-ə. Bu da eləyir neçə? 33-ün 90, 6-3-ün 18, 108 yanında bir 1080 km gedəcəklər. İndi bizdən soruşur ki, neçə saatdan sonra görüşəcəklər? Deməli, 1080-i də biz bölməliyik. Bunlar bu yolu ikisi birlikdə gedibdir. Bunların sürətləri cəminə. Yəni, 90 üstə gələk 90-a. Bu da neçə olacaq? 1080 bölünsün, 180 olacaqdır. Bir dənə bölüm baxım.